Salam, hər vaxtınız xeyir olsun, əziz dinləyicilər. Bugün fərqli üsulda, demək, sobada biber dolması hazırlayırıq. Həqiqətən çox maraqlıdır, dadı da gözəldir. İnanıram, siz də bəyənərsiniz. Bir də izləyicilərimizin artıq istəyinlə bayrama yaxınlaşır. Bayrama ait nə var, onları hazırlayacaq. Dadlı bir tərəvəzli salat hazırlayıram. Demek ancak bəzəyini yine yenil bayram için birinci yemeğimizi hazırlayaq, sonra salatımızın tərəvəzlərini doğrayaq. Dostlar, demek dolmamız için ne lazımdır? Həqiqətən çox fərqli dolmadır. Əminəm ki, bu dolmaya rast gəlmişsiniz. İlk dəfə hazırlayırıq. Demek bizə lazımdır körpə dana əti, biraz buyruq, soğan, biber, göğərtilərdən şüyür, kişniş, düyü, duz istiyor, sarıkır. Demek bir de biz xəmir yoğurayırız. Demek xəmir, biber, dolma. Yani biber dolması xəmirin içində. Xəmirimiz de eynən, hası ki, bu özbək samsası var, onun xəmiri kimidir. Eynən elə xəmirdə dolma bükülü, sobada pişecek. Hazırlayaq, inşallah bəyəniriz. Demek dostlar, əti maşından keçirmirik. Baxın, əti də belə bu yağ kimi uzun sof xırda-xırda doğruyuruq. Əti mən doğrayıram, mamam da indi salatın ehtiyatlarını doğrayır, yəni tərəvəzlərini. Biz indi hazırda qoymalıyıq, toyuğun döş filesi pişdim, salat üçün deyirəm. Salata nə lazımdır? Toyuğun döş filesi 350 qram, 150 qram qoz ləpəsi, duz istiyod, rəhli biberlər, biberlərlə dostlar mən soyuducuya qoymuşam, bunu buzluqdan çıxartdım, biraz donu açılsın, yer kökü, yumurta, yaşıl turş belə alma, bir də şüyüd, göğərtlərində şüyüd, mayeniz, simitana. Köyüğün döş filesini qoyaq pişdin, bütün tərəvəzlərimizin hamısını da uzun sor doğrayacaq. Ətimizi doğradıq, üstünə soyuq su tökək, duzunu tökək, ətimiz pişsin. Demek dolmamızın üzeri için xəmir hazırlayırıq.
Xəmir üçün də lazımdır 5 stəkan un. 1 dolu çay qaşığı duz. Bir dolu olduğu çay kaşığı kurumaya. İlk sudan biraz onun ortasından tökülür ki maya azca aktifleşsin. Bir ədəd yumurta, 100 qram əridilmiş kərə yağı, 1 yenə ilıq suyla da xəmir yoğururuq. Bismillah. Bir 10 dəqiqə xəmirimiz dinlənsin. Biz ona kimi dolmamızın soğanını doğrayıq, qovuraq. Soğanı biraz qovururuq. Kızım bugün anam bir kardeşim bir bize konak gelip Ayzer babamız gelip hoş geldiler. Gelen gibi de hiç başındadılar. Geldiler artık gördüler ki biz çekişteyiz. Hazırlığımız edirik. Şimdi bunlar da iş başında. Akıbetimiz de boğuldu. Bir üstünü, bir ertesini durup istiyor. Sarık tutuyor burak. Salam dostlar. Hoş gördük geldiğinizi. Ne tersiniz, ne baktınız, ne biraz sizinizə sağlıq, ağrıyordum, çıxa bilmirəm videoya. Yaxşısınız mı? Bugün Nərhanibə ilə qonaq gəlmişik. Biz də bunlara kömək edirik, dedik gəlmişkən, çəkilişdə iştirak edək. Azər babam da gəlib, Azər gəl bura.
burada sonuçta değil, çölde. Sonra demek düğün töktükten sonra ətin suyundan bir 3-4 çörək qaşığı tökəcəm. Qoyuruq yenidən ağzını örtürük bambuxodda sobada. Biraz düyümüz bişsin. Arasını yağlamaq üçün də yarım stəkan duru yağa 200 qram ərinmiş yağ tökdüm. Yerim yox idi, yana görə gecikdi. Tuz da veriyorum ben. Tuzu da koyayım. Bu değil, tuzu da koyayım. Al kaldı. Aynen. Oradan bir tane şey ver. Bu var. Berkin'den getirip pomidor. Yusuf'a da yiyorsun. Onu tök, eller ağrı kaba tök, onu çıkarsın. Dostlar, demek ki kündələrimizi biraz qoydum buzluğa.
biraz donmalıdır. Belə nazik yayırıq. Bunu bir-bir axıra qədər izləyin ki, necə etdiyini biləsiniz. Biraz xəmiri böyük yaymaq lazımdır. Hamısını belə eləyək, sonra hazırladığımız əti pomidoru içine doldurup ağzına da xəmirdən qapaq hazırlayacağım. Demek ki 3 kündəmiz qaldı, qalan kündələr də belə. Ağzına demek qapaq edirik biberlərin. Balaca kündələrdən də qazan qulpuna ağızlığını hazırlayırıq. Götür qazanı olsun. Qazanlarını sil. Sonra demək xəmirə püktükdən sonra dolmaları üzərinə yumurta çəkirik. Yumurta sarısından 1-2 xörək qaşığı sütü. Yeməyimizin də adı adlanır dostlar. Xəmir qazanında dolma. Xəmir qazanında pişən dolmamız hazırdır. Qoyuruq sobaya 160-150 dərəcədə. Yəqin ki 20-25 dəqiqə pişər. Bu sayında salatımızı yığaq. Salatımıza da belə hazır simitdən qarışıq mayonezdir. İkisi bir yerdə buna istifadə edəcəm. Salatımızı dostlar, belə bir kasa lazımdır, baya rumka. Qoyuruq yığdığımız qabın ortasına. Bunu kalso formasında yığacağım. Üz bəzəyini sanki uşaqların yolka iburşkası kimi. İnşallah yaxşı alınır.
Demek salat üçün de dostlar, tərəvəzlər hamısını belə uzun soru doğradım. Əgər sizə süzgəsini de keçirə bilərsiniz və yaxud da xırdı kub şəklində de, yəni zövqü nasılıdır. Dostlar, demək salatımızı yekunlaşdırdıq. Bir tək bəzəmək qaldı. Bəzəmək üçün də 2 dənə çuğundur bişirdim. Bunlardan belə ulduzlar kəsəcəyik. Bir də qar dənəcikləri, yumurtadan, yer kökündən, bir də çuğundurdan. Bir də qalanski pendirdən. Pendirdən də biraz rəndəliyib üzünə tökəcəyik. Çox maraqlı, gözəl. Bunlardan belə qar dənəcikləri hazırlayaq. Sadəcə ehtiyat eləmək lazımdır. Dostlar, yer kökünün bişmişindən də elə bir
Pantik hazır ya. Zövqə görə də dostlar, baxın, kəsdiyimiz bu pendirdən, yumurtadan, yəni yer kökü, çuğundur, hamısından belə formalar eləyib, tortumuzu bəziyirik, tortumuzu, salatımızı bəziyirik. Tort, elə tortu oxşuyur da, nəyə mələyə, ona gəl, tort dedim. Ben yakın bir vallahi beğenmem kesip güzelim yaptıran bir havadan. Şamalı keyif olur. Dostlar, salatımız da hazırdı. Şimdi necə alınıb, əzəyi necə xoşladınız, xoşlamadınız inşallah yazacaqsınız bilmem. Bizim yeni ilimizə sizler için de bir maraq bir örnek olsun. Yani kayso deyirlər belə. Bəzəkli bir növdə haradasa şam ağacının oyuncaq bəzəklərini yəqin ki xatırladır. Uşaqlar üçün belə bəzədim. Düzdə hələ tam dadını almıyor. Ancaq bəzi bunu qonaq üçün kəsməliyik. Yemə onunla. Yeməsinin eyni gün yaxşı. Ayysa, onda var qoy şeyinə. Hər bakalım içində nə var? Birinci salatı doğruyum qadına bana. Doğru günü yaxşı bir pişir. Xoşladın mı salatı? Güzeldi mi? Birinci ayzeri çekeceğim bana. Tort da. Torttu. Tort belə aldı. Yok, salat. Ayzeri tort verirsin. Boş kaplarınızı verin. Ayzeri tort. Tek birinci ayzeri. Hayır. Semra lan. Boş kalın bir. Benim ağzım boşladı ki yoksa. Boşladı mı? Evet. Muşmuş. Tam bir anda mı? Güzel. Ne güzeldi. Helal olsun. Helal, süper. Dolmuyoruz şimdi yoksa bir aile nesi? Ne bileyim valla tanımadığımız bilmediğimiz bir kazan şey değil. Dolması. Kazan dolması. Xəmir içinde kazan dolması. İnşallah güzel alınır. Ne güzel. Ama sen de tuttun babadan. Bibiye gösterdin mi? Tuttun. Bak abi. Olan. Ne güzel şaxta babası var bak. Bir dənə birinci ayzərə veririk. Xəmiri laf gözəldi, görək içi necə pişir. Anna, cinət var. Düz deyir, cinət var. Düz deyir, cinət var. Çörek
çörəyə özündən dolma. Mələyə bir qan. Sen de yaşayın. Nasıl babamlar? Böyle hep o kampüsün ne olur mu? Hamdolak son sorun. Hani tutacağım bir şey. Bunu da kazanma. Bunu da kazanma. Kaynamamıştı. Şenki olur. Kız çekmedi. Tamam. Canlı canlı yiyin. Canlı canlı yiyin, tadına bakın. Dostlar, demek herkes mandalin mürəbbəsini merak edir ki, görək tadı nədir. Deyirəm, canlı canlı yiyin, tadına bakın, görün necə tadır. Kivi. Dostlar, çok sağ olun bizi izlediğinize göre. Ay bu da Allah sen de elin şen edersin. Göz hakkınızı halal edin. Allah can sağlığı versin. Like vermeyi unutmayın. Bak sen bak. Çok sağ olun. Ben bağlarım sizin sayenizde bu zirveye kalkınlar. Hemşe like verin. Like veren parmaklarınız dert görmesin. Sağ olun. Geceniz hayırlı.